belə əziz tamaşaçılar, təki hər birimizin əmək haqlarımız, qazandıqlarımız elə olsun ki, turizmdən belə hər tərəfli istifadə edək. Düzdür, indi pandemiyanı mən qoyum kənara, 2020-ci ilə qədər maşallah, çoxlu sayda Azərbaycandan belə xaricə böyük turist axını var idi. O deməkdir ki, yəni insanların imkanı var, gedirlər. Azərbaycanın daxilində turizm məsələsi də bugün elə bir ərazilər var ki, hər birimiz alışıb yanırıq ki, tez gedək oraları da görək, dostlar. Artıq yeni bir dövr başlayıb turizmdə. Yolumuz Qarabağadır, bəli. Yolumuz Qarabağadır, Şuşadır, Ağdamadır. Daha hansı ərazilər var, hansı ərazilərə səyahət etmək, gedib görmək imkanımız olacaq? Mən xüsusilə qeyd etmək istəyirəm, Aytən. Bilməm, sən olmuşsanmı və yox, işğaldan azad olmuş ərazilərdə. Şuşadır, Hadrutdur, Füzulidir, ermənilərin o müdafiə xəttində hələ də onların tör-tökündü qalıqları, dəmirləri var, dəmir yeri var. Mütləq qaydada mən elə sənə bələdçilik edərəm, oranı çox gözəl tanıyıram. Və turizm marşrutu... Sənin, bəli, artıq dilindən tutdum, bəli. Turizm marşrutu ilə bağlı yeni qaydalar var, dəyişikliklər var. Başqa hansı ərazilərə gedib görmək imkanımız olacaq növbəti sujetimizdə. Zəfər marşrutları konsepsiyası çərçivəsində yolumuz Ağdama və Füzuli-Xocavənd turları hazırlanıb. Dövlət Turizm Agentliyinin əməkdaşı Ergün Cavadov bildirib ki, Ağdam marşrutu bir neçə mərhələdən ibarətdir. Bu istiqamətdə ilk dayanacaq isə üzüm bağları olacaq. Sonra isə müharibə istehkamları olan ərazilərdən keçməklə Ağdam şəhərinin inzibat ərazisinə daxil olur. Bugünə kimi gəlib qalan tarixi mədəni obyektlərin qalıqlarını ziyarət edə bilirik. Burada imarət ərazisi, Ağdam Cümə Məscidi, bundan başqa Qiyaslı Məscidi, Çörək Muzeyi, Allahverdi Bağrovun qəbri, məzarı və digər ərazilər vardır. Daha sonra şəhərdən şərti olaraq ayrılıb Şahbulaq qalasına yola düşüləcək. Tələb təklifə uyğun olaraq dayanacaqların sayı artırılada bilər. Tuğ, deməli, tağlar, azıq mağaraların olduğu kəndlərə səfər olunur. Hadrut qəsəbəsi növbəti ki, burada da bilirik ki, müharibə zamanı çox qızğın döyüşlər getmişdi. Bunun qalıqlarını biz görə bilirik ərazidə. Sonda isə turu yekunlaşdırarak geri qayıdarkən Füzuli rayonunda Qarğabazar kervansarayını biz görə bilərik. Füzuli-Xocavənd marşrutları üzrə isə turistlərə Füzulinin məhv edilmiş üzümlüklərini, dağıdılmış kəndlərini, hərbi istehkamlar, Göndələnçay su anbarı və Füzuli rayon mərkəzini görmə imkanı yaradılacaq. Bu istiqamətdə hətta Hadruta da səfər ediləcək. Qurum rəsmisi deyir ki, turizm dəyərləndirilməsi aparıldıqdan sonra digər istiqamətlərdə də konseptual işlər görüləcək. Növbəti marşrutların isə Kəlbəcər, Zəngilan və Qubadlı rayonları istiqamətində təşkili nəzərdə tutulur. Turların başlama tarixi və kommersiya xərcləri hələlik bəlli deyil. Nərmin Mirvalihqızı, Vüsal Cəfərov, Əkbər Mustafayev, Xəbər Ertəsi.